Samux sakini Şəmkirdə silsilə oğurluqlar törədib. Qayrətçi rayonun Şiştəpə və Seyfəli kəndlərində nə az, nə çox düz 10 mənzili qayrət edib. Həmin şəxs hətta qayrət etdiyi evlərdən birində 5 gün gecələyərək əməllicə istirahat edib. Samux sakini Elfaq Süleymanov dekabr ayının 21-dən başlayaraq Şəmkirin Şiştəpə kəndində müxtəlif evlərdə oğurluq cinayəti törədib. Sözü gedən kənddə 7 mənzili qarət edən çağırılmamış qonaq evlərdən birində heç kimin olmadığını gördüyü də orada gecələməkdən belə çəkinməyib. Şahin Nəbiyevin evində 5 gecə qalan Süleymanov fevral ayının 21-nə dək Şiştəpə və Seyfəli kəndlərində ümumilikdə 10 evə qanunsuz daxil olub. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintaq tədbirlərinin nəticəsində müəyyən olunmuşdur ki, əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələrlə məhkum olunmuş Samux rayon sakini Elfaq Süleymanov əvvəlcədən məqsədi yönlü şəkildə işləmək məqsədilə Rusiya Federasiyasına getmiş və hal-hazıradək orada yaşayan Şəmkir rayonu Şiştəpəkənd sakinlərinin evlərində yaşayış olmamasını istifadə edərək məhz həmin evlərə qanunsuz daxil olmaqla ümumilikdə 10 evdən müxtəlif növ qızıl ziynət və məişət əşyalarını gizli talayıb oğurlamışdır. Oğurlanmış həmin əşyaların müəyyən qismi tərəfindən maddi sübut kimi götürülmüşdür. Elfaq Süleymanovun daxil olduğu mənzildə əsas hədəfi pul, qızıl zinət və digər qiymətli əşyaları özünküləşdirmək olub. Süleymanov bu minvalla daxil olduğu bəzi mənzillərdə istədiyini tapa bilsə də, umduğunu tapa bilmədiyi ünvanlarla da qarşılaşıb. Əhalisinin çoxsu da Rusiyada olduğuna görə gəldim, keçdim. Şiştəpə kəndinə bir evdə, boş evdə qaldım. 5 gün ərzində 7 evə bir-bir girmişəm. Bir evdən qızıl zinət əşyası aparmışam. Onu da aparıb gedib satmışam. Elfaq Süleymanovun əməlindən zərər çəkənlərinin sayının artacağı istisna edilmir. Şəmkir rayon polis şöbəsində bu istiqamətdə araşdırmalar davam etdirilir. Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Şəmkir.